Salam əziz dostlar, xoş gördük sizi. Gecə çağlarında çəkiliş apardığımız üçün üzr istəyirik, amma vəziyyət elə alındı ki, bu saatda çəkiliş aparmalı olduq. Gördüyünüz kimi, Səbail rayonunun ərazisində, bax burada, biz qonşuların şikayəti üzərinə gəlmişik. Belə bir bulaq tikilib və şəhid adından istifadə eləyərək obyektin yiyəsi burada özü üçün bax belə bir dəmdəsgah qurub. Güya ki şəhid adına bulaq deyitirir, amma əslində restoran və obyekt inşasına başlayıb. Bizim üçün maraqlıdır. Səbail rayonunun icra hakimi Zeynalovun, Vüqar Zeynalovun. Hara baxır Vüqar Zeynalov? Nə işlə məşğuldur Vüqar Zeynalov? Siz görmürsünüzmü ki, burada bax belə bir işlə məşğuldular. Burada belə bir tikinti gedir. Burada belə bir obyektlər qurulur. Və hər şey cəhənnəm şəhid adından istifadə edərək. Bu dəqiqə hər kəs ancaq bizim müqəddəs şəhidlərimizin adından istifadə edir. Bax bu gördüyünüz ərazi bomboş idi. İndi isə burada bax bunu tikirlər, güya şəhid bulağıdır. Bulaq adından istifadə eləyərək arxasında bayaq çəkdiyim kimi belə bir obyekt tikilir. Obyektlər qurulur və inşa edilir.